Rəşad müəllim, bir sual da infrastruktur barədə. Çünki siz bir qədər əvvəl qeyd elədiniz ki, Qarabağ daha uğurlu çıxış etmək üçün meydanların vəziyyəti, mən elə başa düşürəm ki, təbii otoritini nəzərdə tuturdunuz, stadionlar daha dolu olsun. Amma digər ki, bizim bəzi stadionlarımız ümumən standartlara cavab vermir də. Məsələn, bax, birinci sual. Zirə idman kompleksində oyunları keçirirsiniz. Avrokubokları orada keçirmək çətin olacaq. Rəqibləri harada qəbul edəcəksiniz? Bu barədə qərar vermisiniz? Necə oldu bu suala qayıtdın? Dərhal vermədin. Necə qayıtdım? Təzdən qayıtdın o infrastruktur məsələsinə. Yadıma düşdü də. Necəsə bağlamalıyam. Çünki bu da bizə bir... İzah eləyim, necə oldu bu sual verir. Tamam. Rəşad müəllim, biz bu mövsüm sevici sport olaraq çox tənqid olunduq klublar tərəfindən, yayım keyfiyyəti ilə bağlı məsələlərdə. Amma digər ki, indi bizə o imkanı yaratmırdılar. İndi klublar komitəsində yığışanda Sibir Sportun rəsmlərini ora dəvət eləmirlər də. Ona görə də siz burada, mən də burada bu suala cavab verir. Yox, bu iradın bizim... cavabını məndən istifadə edib cəmiyyətə, yoxsa mənə cavab verirsiniz? Bu jurnalistikanın indi instrumentləridir də, Rəşad müəllim. Sadəcə indi buyurun. Çox sağ olun ki, bu imkanı yaratdınız, mən də deyim də. Deyim. Amma gəlin razılaşaq ki, bizim bir çox stadionlarımız da keyfiyyətli yayım üçün nəzərdə tutulmayıb da. Həmin o stadionlardan biri də düzdür. Çox sağ olsun, Zirə komandası şərhçilər üçün xüsusi o yer qurub düzəldib, amma bu tavanın üstündədir və bu mərkəzdə deyildir. Aradan şərhçinin nöqtəsi biraz mərkəzə yaxın olmalıdır ki, meydanı görək. Bəzi hallarda sağ künc zərbəsi zamanı orada görmək olmur. Eyb eləməz, amma kameraların daha uyğunlaşması üçün qapı arxası məsafələr azdır. O da başa düşürük ki, indi infrastruktur cəhətdən onu artırmaq mümkün olmayacaq da. Bax, bu cür məsələlər bizə də yayımda problemlər yaradır. Təbii ki, indi bizdə çıxış yolu nə edə ki, yoxdur. Çox az stadionlar var ki, təbii ot örtüyü, əsasən də Bakı, Bakı ətrafında. Və Zirə burada çempionatın oyunlarını, kubukun oyunlarını keçirə bilir. Amma avrokubuklarda bu imkan olmayacaq da, onların standartları qətidir. Ev oyunlarını harada keçirəcək Zirə? Zirə ev oyunlarını dalğada keçirdəcək. İlk dəfə deyək ki, Zirə avrokubukların oyununu dalğada keçirdir. Həm öz stadionumuza, Zirə qəsəbəsinə yaxındır. Azarkeşlərimizə gəlmək rahat olsun. Həm də ki, düşünürəm ki, komanda da orada müəyyən sayda oyunlar keçirdib və orada oynamaq daha rahat olar. O ki, qaldı sizin o oyunlar, stadionlarda Zirənin yayım üçün... Tək Zirənin yox, bir çox yəni, stadionlarda biz bu problemlərlə üzləşirik. O stadionlarda ki, yaxşı keyfiyyətli yayım eləmək olur. Oradakı yayımların keyfiyyətinə siz razısınız? Orada daha yaxşı eləmək olar mı? Heç də hamısında yox, daha yaxşı eləmək olar da biz də başa düşürük və sizə... Məsələn, ən çox tənqid olunan epizod bizim Neftçi ilə oyunda olan epizod idi ki, o da Baxel Arenada olmuşdu. Düşünürəm ki, orada şərait var idi ki, daha yaxşı çəkiliş olsun ki, o epizod da kadra düşsün. Yəni, lap düşmürsə, tam düşmürsə belə, ən azından bir balaca da biraz orada görüntü lap elə idi ki, heç bilmək olmurdu. Mən tənqid eləyəndə bir də mənim, açıq bilmək istəyirsə. Yəni, zamanla siz mənə tənqid eləyirsiniz. İndi fürsət düşüb necə deyirsiniz, mən də isə tənqid eləyim. Bəzən tənqid eləyəndə bir də mənim. Offside-də baxırsan ki, 10 metri arxadan götürülür. Bu radiusdan baxırsan ki, baxılır offside-a. Biraz baxırsan ki, burada geri qaldı. Biz də istəyirik ki, daha yaxşı, keyfiyyətli çəkiliş olsun. Görürsünüz, yəni sizdə də nəsə çatışmır, bizdə də nəsə çatışmır. Təsəvvür edin ki, ən çox tənqid olunan məşqçilərdir, ən çox tənqid olunan futbolçulardır. Amma futbolumuzda biz hamımız bir gəmidəyik. Bak, inanın ki, hamının çatışmayan keyfiyyətləri var. Hamının, bütün mövqələrdə, istər bu yayımla bağlı olsun, istər bu idarəçiliklə bağlı olsun, istər bu məşqçiliklə bağlı olsun, həkimliklə bağlı olsun, fizioterapeutlərimiz. Yəni, hamının çatışıb-çatışmaya cəhətləri var. Və sizi inandırım ki, bəlkə də futbolumuzda ən çox püxtələşən, ən çox işinə zaman ayıran, ən çox əziyyət çəkən məşqçilərinə futbolçulardır. Amma sadəcə olaraq, hər zamanda tənqidə tuşgələndə olardı. Niyə göz qarşısında olardı və onları təhlil eləmək daha maraqlıdır? İndi heç kimi maraqlı deyil həkimin işini tənqid eləmək, heç kimi maraqlı deyil idarəçinin işini tənqid eləmək. Amma yenə deyirəm, mənə görə
Mənə görə bəlkə də müqayisə aparsaq, elə məşqçilərimiz və yaxud futbolçularımız futbolumuzda olan digər mövqelərdən daha yuxarıdadır. Yəni, ədalətli, düzdür, bu verilişin mövzusu deyil. Yenə də müqayisə olaraq biz hətta beynəlxalq arenada rəqiblərin qarşısına çıxırıq müqayisə olaraq. 3-0-da dursaq, 4-0-da dursaq, 2-0-da dursaq, biz yenə müəyyən rəqabət aparırıq meydanda. Amma digər mövqələrimizi rəqabətə çıxartsaq bu günləri digər ölkələrin yayımı ilə olsun, digər idarəçiliyi ilə olsun, başqa-başqa infrastrukturla olsun, inandırım sizi tabloda fərq çox böyük olacaq. Sadəcə olaraq bizim problemimiz nədir? Bizim rəqabətimiz birbaşa tabloda özünü yansıdır və ucuzanda da bizim məğlubiyyətdən danışılır, bizim uğursuzluqdan danışılır, amma digər məqamlar biraz geridə qalır. Yenə deyirəm, mən heç vaxt, bax, hətta ən çox bəlkə də hakimlərimizi tənqid edən məhzlərdən biriyəm, amma müqayisə olaraq aparsaq, mən bizim hakimləri bizim futbolçulardan, məhzlərdən eyni səviyyədə görürəm ən azı, geridə görmürəm. O, bəzi dediyim episodlarla bağlı deyil bu. Vara gedirsən, baxırsan, kimisə əlinə dəyib, deyir, mən orada əl görməmişəm və yaxud ayağına vurub, deyir, mən orada cərimə zərbəsini bu tərəfə görürəm, o episodları demirəm. Ümumən hakimlərimizin keyfiyyətindən danışıram. Yəni, bacarığından danışıram. Mən rahatlıqla 5-6 hakimimiz var ki, Türkiyə çempionatı, Rusiya çempionatında hələ yerli hakimlərə, belə deyək də, Rusiya desən, for verər. Sadəcə olaraq... Şərait yaratmaq lazımdır. Əsas şəraitdir də. Bərabər təhlil eləməliyik də hər şeyi. Siz, mən demirəm tənqid olunmasın məşqçilər. Mən demirəm tənqid olunmasın futbolçular. Tənqid olunmalıdır, amma biraz... Futbolumuzdakı başqa mövqələrə də daha çox vaxt ayırmaq lazımdır. Çünki futbolçuların, məşqçilərin inkişafı oradan asılıdır. Bizə deyirlər ki, Azərbaycanda məşqçi yoxdur. Mən sual verirəm, Azərbaycanda məşqçi yetişmək üçün biz nə etmişik? Nə etmişik məşqçi yetişmək üçün? Əgər kurslar nəzərdə tutulursa, Aslan Kərimov, Osman bəy yetərincə işlərin yüksək səviyyədə görülür. Amma kurslar məşqçi yetişmək üçün yer deyil. Kurslar məhsləri bir balaca marifləndirir, istiqamətləndirir, müəyyən səviyyədə nələrəsə hazırlayır. Amma məhsləri yetişdirmək üçün yaxşı akademiyalar lazımdır, yaxşı məhsləri yetişmək üçün kurslar lazımdır. O, bəzi insanlar var, xüsusilə də idarəçilər var belə. Azərbaycanda bir qurban-qurbanı var məhsli. İnandırım sizi, yəni Qarabağ olmasaydı... Yəni, Qarabağ yanaşması olmasaydı, Qurban müəllimin o potensialının açılmağına imkan verilməyəcəkdi. Həmin Qurban Qurbanov idi ki, neftçi də işləyirdi, neftçi rəhbəri ilə işləyirdi ki, yaxşı oyun, gözəl futbol, ikinci yer, Avroliqada RIT komandasına qarşı möhtəşəm futbol, gözəl oyun, yox, istifa versin. Yox, hələ yetişməyib, hələ hazır deyil, hələ təcrübəsi yoxdur. Amma Qarabağ rəhbərliyinin peşəkar yanaşması, onda o perspektivi gördü. Ona inandı, güvəndi, şərait yaratdı. Və hər zaman uğurlar gəlmədi. Dərhal, yox. Bir müddət keçdi. Yox, yox. O zaman sonuqlar uğurlar idi. Qarabağ büdcəsinə görə o dönəmdə çempionatda 20 milyon, 15 milyon, 25 milyon büdcəli komandalar var idi ki, Qarabağ hər il, bir il çıxmaq şərtinə hər il Avrokuboka düşürdü. Yəni, mən demək istədim odur ki, o bəzi bizim futbol adamlarımız var, illər boyudur bu sözü ifadəni deyirlər ki, bizdə futbolçu yetişmir. Bizdə məhci yetişmir. Siz futbolçu yetişmək üçün, məhci yetişmək üçün Azərbaycan futbolunda nə etdiniz? Nə inədiniz? Bu sualın mənə cavabını versinlər. Ondan sonra biz müqayisə aparaq. Biz müqayisə aparaq. Digər ölkələrdəki məhci futbolçu yetişmək üçün nə şərait var? Əlbəttə. Bizdə nə şərait var? Bir qədər əvvəl mənə qeyd elədim ki, şərait yaratmaq lazımdır. Hələ bizdə yetişən bu futbolçular, məşqçiləri inandırım sizi fantastikadır. Yəni, bu gün o 5-6 məşqçi yetişib. Valla, mən hərdən oturub fikirləşirəm ki, Ayxan Abbasov necə yetişdi, harada yetişdi? Samir Abbasov harada yetişdi? Avtandil Hacıyev necə yetişdi? Bəli, bunlara müəyyən təkanlar olub, amma ümumilikdə bunların bu gün bu səviyyə gəlmək üçün Azərbaycan futbolu heç nə eləməyib. Heç bir şey eləməyib. Özləri nə, cırmaq-cırmaq, özlərində... Azərbaycan futbolu deyəndə ki,
Azərbaycan futboluna cavabdeh qurum var da, AFFA da, yəni AFFA. O ki, kimlər ki deyir Azərbaycan futbol, Azərbaycanda futbolçu yoxdur, məşqçi yoxdur. Mənim sözüm olaraq. Siz Azərbaycanda futbolçu olmaq üçün, məşqçi olmaq üçün nə etdiniz? Nə etdiniz? Nə hansı şəraitimiz? Bu günləri 4-5 komandamız bir stadionda məşq edir. Bu günləri Zirə komandasını qınamaq ki, niyə stadionu yoxdur, niyə bazası yoxdur, infrastruktur yoxdur. Biz bugün Zirə komandası rəhbərinə təşəkkür eləməyik ki, çox sağ ol ki, yüksək liqada komanda saxlayırsan. İndi bir ildir, iki ildir yardım olunmağa başlayıb. Belə deyək, bir ildir, iki ildir ki, dövlət tərəfindən yardım olunur. Buradan hamı öz gücünlə, hamı öz imkanlarından və bu günləri 10 milyona, 15 milyona baza tikməyə və yaxud hər hansısa bir stadion tikməyə imkan yoxdur. Amma bu digər ölkələrdə isə, digər futbol ölkələrində elə deyil. Yəni, hər futbol ölkəsində baxırsan ki, 7 dənə baza var, 7-8 dənə baza var, 10 dənə stadion var, o oranı gedir icarəyə götürür, bu oranı gedir icarəyə götürür, biri orada yaşayır, biri burada yaşayır və beləncində özləri üçün şərait qurmağa imkan var. Bizdə yoxdur. Bizdə bir dənə BOS arenadır, bir də dalğa arenadır. Və bu yayımda da özünü göstərir, Rəşad mənim. Mən sizə bir dənə söz deyim. Ad çəkməyəcəm, nə klubun, nə o əməkdaşın, amma klubu da yaxşı tanıyırıq, əməkdaşı da yaxşı tanıyırıq. CBC Sportun yayımı ilə bağlı digər bir klub əməkdaşı tənqidi fikirlər irəli sürdü. Orada da indi bu insan biraz bu işlərə yaxındı. O bildirib ki, CBC Sportun texniki imkanları və bizim stadionlar elə tam şəkildə istənilən görüntünü almağa imkan yaratmırlar. Yəni, burada yenə də şərait məsələsidir. Növbəti gün bu insanlar yenidən görüşüblər. Qarabağın Tovik Bəhramovda keçirilən oyunu və biz o cür oyunlarda təbii ki, əlavə olaraq öz texniki heyətimizlə, texniki avadanlığımızla Baku mediaya müraciət edirik. Bunu hamı bilir. Onların daha müasiri o yayım telestudiyası, səyyar telestudiyası var və daha çox sayılı kameralarla. Növbəti gün bu insanlar yenidən görüşüblər və mövzuda içində olmayan bir insan, hansılar ki, bəlkə də siz dediyiniz kimi Azərbaycanda məşqçi yoxdur filan, mövzunu bilməyib bu fikirləri səsləndirən insanlardan biri kimi. Bu da indi yayım məsələsində o qədər də məlumatlı deyil. Bizim həmin o, bizim kanala biraz işini bilən adama bildirib ki, biz gördüyün necə çəkirlər? 100% ölkə xaricindən gəlmişdilər, çünki Qarabağ oynayırdı. Bu da deyir ki, qardaş elə deyil, elə çəkənlər, işləyənlər, rejissorlar, operatorlar, şərhçilər, hamı eyni heyətdir. Sadəcə avadanlıq tam başqa, fərqli, daha çox avadanlıqdır. Yəni, bu şəraitlə bağlıdır və stadion da tam rahatdır o baxımından. İndi Tofiq Bəhramovun imkanları yaxşıdır, Baksilərin ana imkanları yaxşıdır, amma bizdə bəzi stadionlar var ki, çoxsa olsun, bütün klublar çalışırlar. Bax, günü bugündə, indi bugün ya sabah biz Saatlıya gedəcəyik. Bir həftə sonra orada oyundur. Amma Saatlıda o yayım üçün o imkanlar varmı və onlar çatdıracaqlarmı? Düzdür, deyirlər ki, gəlin, nə lazımdır eləyək. Amma biz bilirik ki, axı, problemlər orada çıxacaq. Ümumən, stadion tikiləndə də, CBC Sportu və yaxud da inşa ediləndə də, artıq bilirsiniz ki, bu kanal var da, vaxtı ilə sizin gənc vaxtlarınızda, yadınızda da yayın məsələləri nədən ibarət idi də? Bəzi hallarda oyunlar ümumən çəkilmirdi. Və çəkildikdə hansı səviyyədə çəkilirdi? Yox, irəliləyiş var. Burada bizi də bu problemlərlə, bizə də bir tribuna versinlər. İndi mən məcburiyyətdən buradan danışıram. Biz də öz sözümüzü demək istəyirik. Çox sağ olun ki, dünən Təşkilat Futbol Liqası CBC Sporta heç olmasa o bir mükafatı verdi. Çünki bütün klubu rəhbərləri baxırsan, yığışanda eləyəndə nə oldu, axırda gəlirlər dururlar CBC Sportun üzərində. Biz də sizin necə büdcəniz, siz bilmirsiniz. Necə, nəyi bölüşdürəsiniz? Bir qədər əvvəl siz verişin əvvəlində yaxşı fikir söylədiniz. Büdcə var kağızda, amma o qədər yerə bölüşdürməlisin ki, sonra baxsan ki, yox, az deyilə, çatmır. Elədir. Eyni şey də burada. Ona görə şərait yaradılmalıdır, razıyıq sinən. Amma insanlara gəlincə isə, təbii ki, bizdə çox istedadlı, bacarıqlı futbol sahəsində insanlar, məşqçilər, futbolçular var. Var və yetişdirmək olar, potensial var, amma yenə deyirəm, yəni qızıl illərimizi itirmişik, mən bunu həmişə demişəm. İnşallah ki, inanıram, düşünürəm ki, bundan sonra zamandan maksimal faydalı istifadə edəcək.
Çünki çox illər itirmişik və o itirilən illər olanda sonra o aranı doldurmaq çox çətin olur. Çünki sən itirirsən, amma rəqiblər itirmir. Digər futbol ölkələri günü-gündən inkişaf eləyir, irəli gedir. Biz təəssüflər olsun ki, yerimizdə addımladıq, bəzən gerilədik. İnşallah ki, bundan sonra sürətli şəkildə inkişaf eləyərik. Bir sual da vereyim, sonuncu sualdır. Biz elə infrastruktur haqqında danışırıq. Sadəcə mən bu narahat eləyir biraz. İndi bizim də məsələmiz, kanalımız buradadır, Bakı Olimpiya stadionunda. Amma biz də yəqin ki, böyük ehtimalla bir müddətdən sonra buranı tərk etməliyik. Çünki yəqin bilirsiniz ki, COP29 İqlim Samitinin burada qərargahı olmalıdır da. Ətrafda isə 5 komandamız burada məşqlərini keçirir. O cümlədən də Zirə. Bəli. Zirənin də bir dənə stadionu var. Biz başa düşürük, çıxılmaz bir vəziyyətdir də. İndi nə etmək olar? Məşqləri harda davam etdirəcəksiniz? Bu barədə artıq rəhbərimizlə görüş oldu. Bəzən görürsən ki, bu cür problemlərin nəyəsə faydası olur. Rəhbərimizlə görüş oldu. Bugünkü görüşlə bağlı deyil, ondan əvvəl olmuşdu bu görüş. Artıq qərar verildikdə indi qala Zirə yolunda komandaya baza tikmək planlaşdırılır. Bəli, ilk növbədə danışmışıq ki, ən azından iki meydança salınsın, soyunub geyimə otağı, toplantı otağı və digər tikintilərə biraz vaxt alan prosesdir. Təbii otörtüklər olacaq. Təbii otörtük olsun iki dənə, bir dənə suni otörtük. Rəhbərliklə bunu razılaşdırmışıq. İndi orada müəyyən yerlər var, baxırıq, seçirik. İstəyirik ki, həm şəhərdən də çox uzaq olmasın, həm də stadionumuza yaxın olsun. Həm də çox istəyirik ki, Zirə qəsəbəsindən də olan uşaqları futbola cəlb eləyə bilək. Amma akademiyamız, orada bir məşq stadionumuz var deyə, oyun stadionumuz var deyə, orada məşq eləyə bilmirik, akademiyamız orada fəaliyyət göstərmir. Və o yüzdən də istəyirik orada bir dənə də süni otörtüyündən meydança salaq, onu artıq oran əhalisi üçün akademiya aşağı yaş qruplarına bağlı komandalarımız olsun, onlara cəlb olunsunlar. Çünki o komandanın orada fəaliyyət göstərməyin əsas ana fəlsəfəsi məhz Zirə qəsəbəsi olsun, qala, Türkan, o yaxınlıqda olan əhalinin futbola marağı, sevgisi, futbolu yaşaya bilsinlər. Qarşımıza qoyulan, rəhbərin də qarşımıza qoyduğu hədəflərindən biri odur ki, yerli uşaqlardan da akademiyalara cəlb olunsun. Və inşallah ki, bu planımız var, çalışırıq ki, maksimal bunu sürətli şəkildə həyata keçirək, sürətli şəkildə həyata keçirdək. İndi burada məşqlərimiz olmayacaq, bir ay səfərdəyik. Ondan sonra gəldikdə, hələ ki, çempionat oyunları yoxdur, oynadığımız stadiona yəqin ki, istifadə edəcək. Tez sürətli şəkildə bu məsələ həll eləməli inşallah. Həll eləməyə çalışırıq. İnşallah, inşallah.